Şahın nazı gəlir, nazın şahı gəlir. Yox, Şahnaz gəlir. Şahnaz gəlir. Finala Şahnaz gəlir. Şahnaz xoş gəlib, səfa gətirib bizim finala. Salam, xoş gəldin. Necəsiz? Qara-qara. Ha, talışla şeyi qarışdırdım mən incisiz. Vətani. Qara-qara da. Hə, onu bilmirəm ki. Niyə bil? Talışı bilmir. Çox qəribədir. Hint dilini bilir, talışını bilmir. Sən finala gəl, mən səninlə danışıram. Yaxşı. Təkə. Çalo. Çalobay bilir ama qada qadanı bilmir. Bir dəqiqə. Artıq Ramin bəy və Nəqiz xanım tanıyır. İslam bəy, mənim adım Şahnazdır. 29 yaşım var. 94-cü ildən bu yana subayam və finaldan yarım finaldan üzü bu yana həyatımda yeni dəyişikliklər baş verib. Artıq ölkədə məşhur subayam. Yəni artıq hamı mənim subay olduğumu bilir. Bununla bağlı TikTok-da kommentlər yazırlar, sağ olsunlar. Amma bir nəfər olsun, yəni nömrəsini yazıb zad eləməyim ki, yəni kim bəlkə olmasa istifadə edin. Keçən dəfəki çıxışımdan sonra ümumiyyətlə məni hamı izləyir artıq. 30 yaşım olacaq, dediyim kimi 30-a yaxınlaşıram. 30-a yaxınlaşarkən məncə insanın həyatından çıxartmalı olduğu şeylər var. Pis vərdişlər, fast food, siqaret, içki, ata tərəf qohumları. Ata tərəf qohumları demişkən, ata tərəfdən danışdığım tək adam atamdır. Həqiqətən elədi ya bu arada. Və keçən dəfə atama zəng eləyiblər ki, ata qohumlarım. Bəs Şahnazı izləyirik, canı könüldən dəstəkləyirik. Ona görə də burdan, hansı kameradayam? Burdan üzümü kameraya tutub ana tərəf qohumlarıma salam göndərirəm. Beybilərim, sizi sevirəm. Yaşımla əlaqədar olaraq toylarda çox iştirak edirəm. Bütün taytuşlarım evlənir. Və mən toylarda adətən özümü ortaya gələn soyutma toyuq kimi hiss eləyirəm. Demək olar, hər toyda varam, amma heç kim köhnə olaram deyə mənə dadıma baxmaq istəmir. Xarici turistlərlə, ölkəyə gələn turistlərlə, bələdçi kimi işləyirəm. Bələdçi kimi işləməyimdə səbəb o deyil ki, ölkəmi tanıdım, təqdim edeyim. O da var. Yəni, o oradadır. Okey? Amma, yəni, 10 milyon Azərbaycanda şansımı deneyə bilmədimsə, bəlkə deyirəm, 1,5 milyard Çinli, 1,4 milyard Hindistanlı, heç vaxt bilmək olmur da, yəni, qismət haradan gəlir, yəni. Onlar da toyuq əti yemir, qurbağa yiyir. Bu arada bir şey deyim, qurbağa əti çox dadlıdır uşaqlar. Mən bunu Kitay restoranında yeməmişəm, uşaq olanda kətdə yemişəm. Dediyim kimi, bundan əvvəl qeyd elədiyim kimi, mən 6 dil bilirəm. Bunların içində rus dili yoxdur. Bu olur. Yox. Həqiqətən yoxdur. Yəni, rus dilini bilmirəm, çox bilmirəm. Yəni, rus dilində baxsan elə bilərsən, cəh-cəh razqavar vay. Prosto, niyət. Keçən dəfə turdayam, öz turistlərimlə. Rus bir turist mənə yaxınlaşdı. Başa düşdüm, ha, nə deyir? Allah haqqı. Dedi ki, alov güllələrinin ışığı nə vaxt yanır? Özümü sındırmadım, dedim ki, slyşiş. Смотри, ты видишь солнце? Деди, да. Ну тогда солнце, когда солнце идет, луна придет. Помнишь? Тогда цвет выключат, ну я не отвечат. Geçen defa Türk VIP bir turisti gəzdirirdim. Bilirsiniz də, VIP nə deməkdir və yaraşıqlı bir turisti gəzdirirdi. Gəldi mənə, dedi ki, türkcə danışacağım uşaqlar. Dedi ki, bən səni 3 L harfi ilə etkiləyə bilirim. Lüks, lisans, libido. Dedim, bu inan, ha? Ada, səni başqaram dedin. Bu arada bu dedilərim, başa düşmədi. Dedim, nə üçlə də, sən məni 3 dənə lı ilə etkiləsin, lərcə, limon, ləvənci.
maksimum, maksimum özün öldürə, limitsiz lahmacun lavaş döner. Yani tipime bak, məni etkiləməkdən danışdı, başıma dönüb. Bundan başqa almanlarla da, digər millətin nümayəndələrlə də işləmişəm. Belə bir şey var onlarda. Onlarla işləyərkən Avropalılar xüsusilə də çox soyuq, çox quru millətdirlər. Turun sonuna qədər adamların üzləri gülmür, həmişə belədir. Yes, no, thanks. Və turun sonuna qədər adamların mənim haqqımda bildikləri maksimum məlumat soyadımdır. Qurban olduğum hindistanlılar. Hindistanlı turistlərim o qədər sual soruşurlar ki səninlə. Keçən dəfə ölkə üçüncü dəfə gəlmiş olan hindistanlı turist mənə deyir ki, şey nice. Bu Aybəniz xalanın oğlu vardı. Nə oldu? Evləndi o. Fatma xalanın qızı iş tapdı. Dedim ki, yani o dərəcədə mənlə bağlı məlumata sahib olurlar. Görək, ümid Allahdan kəsilməz. Və bir şey dediyim, bir dəfə turda xarici turistlərlə Qəbələyə gedirik. Qəbələyə gedəmiz, hamımız Qəbələyə getmişik yani. Qəbələ yolunda özünüz bilirsiniz də, yani o perevallardır, Şamaxının perevallardır filan. Bir dənə də qrupda, multikultural qrupdur bu arada. Qrupda bir dənə Afrikalı ailə var, 3 dənə uşaqları var. Uşaqların adları da çox qəribədir yani bizə görə. Aluve, Ujumba, Ufufuf. Kişi hər dəfə uşağa acıqlananda, uşağın adını çağıranda sürücü deyirdi, ay Şahnaz, ona denən burada saxlayamayacağım. Ən yaxın zapravkada saxlayacağım ona denən. Ufufuf eləməsin. Dağın başında saxlayamayacağım. Sonda öz iştirakçı yoldaşlarıma da uğur arzulayıram, həmçinin özümə də. Belə ümid edirəm ki, hələ bir neçə səhnələrdə görüşəcəyik.